Mamancan, bu həyatda əkizlər və bürcün ən yaralı yeri qayığıdır. Ona görə yarı yolda qalırsınız da, qızlar dişi yoxlanı xoşlamır. Mənə dişi. Mən real həyatda görmürsə, mən necə ciddiyəm. Mən bir yəni qoyuram, o başına başı bastaq olur. Və deyirsən, it ol, desin, it olun. İndi o gecə radələrində olur da, gecə radələrində hər evdə ola bilir ki, deyir, it ol, dişi ol. Nə bilim, o mamətlər olur ki, həmin mamətdə sən doğuşan cilidinə də girə bilərsən. Tək ki, sən işivi aşırtmaq üçün, yəni Canım gözüm, güzəli. Aclıq olsun, kef olsun, küt sənim. Yemə, içmə ancaq həyatın elə şeylərdən ibarətdir. Bambılı başmaq. Şükür olsun Allaha. Əvvəl fikirləşirdim ev alım, neyim, yığım, ne. Anamın əzizdən gördüm ki, 50 manatın üstünə 50 manat qoyanda elə 100 manat olur. Yenə də aliment mal. Bir zikri ancaq qalıb. Belə eləsin qız da buna şey. Əyləşdim ki, barına yoxuna lənət. Elə nə oldu yetim? Ye, iç, kef elə anamın canı. Sabaha etibar yoxdur Ləman. 1-0. Sərsəməsəf köpək oğlunun qızı. Deyəsən ki, işi var az. Şivə deyəsən, girib ha. Nəsilsiz bibin girib. Sənə yalvaranda gəl canlıya gəlmirsən. İndi lazım olmursan, deyirəm, get getmirsən. İbnə. Aylin, maşallah qızım, maşallah hocam, maşallah. Hə, biraz da oyuna odaqlandı. Eləyir.